Son günlər kiber talamaya məruz qalanların sayı kəskin artıb. Təkcə ötən gün 23 vətəndaşın bank kartından 40 min manat oğurlanıb. Daxili İşlər Nazirliyi bu barədə məlumat yayıb. Bildirilib ki, vətəndaşlar sosial şəbəkələr, platformalar üzərindən əlavə gəlir qazanmaq, turist səyahətləri, mebel sifarişi, qızıl satışı, ev alqı satqısı, kirayə, kredit adı altında verilən yalan vədlərə inanaraq tələb olunan məbləğləri başqa-başqa bank hesabına köçürüblər. Cinayət faktları əsasən kart məlumatlarının naməlum şəxslərə verilməsi, saxta linklərə daxil olmaq, onlayn qazanc, uduş halları ilə bağlı olub. Aldanmamaq üçün kiber üsulla hazırlanan nömrələrdən daxil olan şübhəli zənglərə, mesajlara qarşı tədbirli olmaq, danışmadan, yazışmadan bloklamaq və kart məlumatları paylaşarkən diqqətli olmaq tövsiyə olunur.